Azizim Səməd. Mənim gözəl dostum. Mən bugün Pravdada Mingəçevirin birinci növbəsinin işə salınmasına həsr olunmuş məqaləni oxudum. Mingəçevirdə işlər yenicə başladığı zaman orada olduğumuzu xatırladım. Onu da xatırladım ki, onda biz nisbətən gənc idik. Bizim yaşımızda isə hər ilin 5 ilə bərabər olduğunu nəzərə alsaq, deməli onda biz lap cavan idik. Bizi, Tixınovu, səni və məni Azərbaycan əməkçilərinin necə təbii bir qonaqpərvərliklə qarşıladıqlarını, onların sənin özünə və şeirlərinə necə bir məhəbbətlə yanaşdıqlarını xatırladım. Azərbaycanın rəngarəng, məlahət dolu təbiyyətini xatırladım. Turac, qırqovul vurduğumuzu, Mirzə Fətəli Axundovun evi önündə şəkil çəkdirdiyimizi, ucadan nə qədər şeir oxuduğumuzu xatırladım. Əziz dost, bütün bunları xatırlayıb düşündüm ki, o anlar bir də ələ düşməz. O anlar həyatımızın bəxtiyar anları idi. Qərara gəldim ki, sənin əlini sıxım. Səndən xahiş eləyim ki, bütün dostlara, Azərbaycan yazıçılarına mənim qardaşlıq salamımı yetirəsən. Xatırladım ki, dostluq həyatımızda ən böyük səadətdir. Nə yaxşı ki, dünyada Səməd Vurğun var. Sənin, Aleksandr Fadeyev. Nemətsə də gözəl şeir, şair olan qəm də yiyir. Ömür keçir bu adətlə, uğurlu bir səadətlə. Görən məni nədir deyir, saçlarına düşən bu dən? Şair, nə tez qocaldın sən? Saç ağardı, ancaq ürək alovludur əvvəlki tək. Saç ağardı, ancaq nə qəm? Əlimdədir hələ qələm. Bilirəm ki, deməyəcək bir sevgilim, bir də vətən. Şair, nə tez qocaldın sən? Vaxtı ilə burada köhnə bir məktəb vardı. Həmin məktəbə ətraf kəndlərdən oxumağa uşaqlar gələrdi. Ayağı çarıqlı, çiyini heybəli. Bunlardan biri də Salahlıdan idi. Arıq, qarayanız bir uşaq. O vaxt heç kəsin ağlına gəlməzdi ki, bu balaca oğlan gələcəyin böyük şairi olacaq. Əsərləri dillərdə gəzəcək. Ana dili kitabları onun şeirləri ilə başlayacaq. Onların Kürün sahilində balaca daxmaları vardı. Güzəranları pis keçirdi. Şairin atası axşamlar balalarını başına yığıb, sazı sinəsinə basar, şeirlər, bayatlar oxuyardı. Uşaqlar gecə yarısına qədər səsi kürün qıcıltısına qarışan saza qulaq asar, onun laylası ilə yuxuya gedərdilər. Biz ayrılan zaman demişdin ki sən, bir də bu yerlərə gələcəkmisən? O gündən bəriyə keçdi sənələr, başımdan keçəni danışsam əgər, qələm dilə gələr, kağız yorular, ömrümün qarışıq bir kitabı var. Səməd 6 yaşında olanda anadan yetim qaldı. Kür qırağı, qara yazı meşəsi, sazlı sözlü obalar, çöllərdən gələn çoban tütəyinin qərib nəğmələri balaca Səmədin ana niskilinə qarışdı.
onun kalbinde yurt yuva saldı. Yaxşı yadımdadır, cənuba sarı uçub qaqqıldaşan durna qatarı, sıxlaşan, daralan qara bulutlar, ocaqlı, tüstülü, şənlikli yurtlar, babamın divardan asılan sazı, anamın alnına yazılan yazı. Şairin doğulduğu bu torpaq, şeir sənət oylağıdır. Bu yerlər Azərbaycan şeirinə incə ruhlu vaqifi, müdrik vidadini vermişdir. Uşaqlıq illəri arxada qaldı. Sonra pedagoji məktəb, müəllimli illəri, Qazax, Quba, daha sonra Kirovabad. Böyük Nizaminin vətəni. Qızıl Gəncə jurnalı o illərin ədəbi qüvvələrini öz ətrafına toplamışdı. Səməd də bu ədəbi məclislərə ayaq açdı, çox keçmədi ki, bütün gəncəlilərin sevimlisinə çevrildi. Artıq hamı hiss eləyirdi ki, ədəbiyyata Səməd Vurğun adlı nəhəng bir poetik istedad gəlir. Ayazlı şaxtalı bir qış axşamı, yeddi yoldaş olub yola düzəldik. Qarlarla örtülü bir düzə gəldik, ayazlı şaxtalı o qış axşamı. 20-ci illərdə bu komsomolçular kəndə gəldilər. Bəylərin torpağını yoxsullara payladılar. Kənddə ilk məktəb açdılar, tamaşa göstərdilər. Lakin düşmən də asanlıqla təslim olmaq istəmirdi. Onlar 7 nəfər idilər. Bəxtiyar, Cəlal, Mirpaşa, Şahsuvar, Zalimoğlu, Qəzənfər, Qasım. Şairin ilk gənclik və mübarizə yoldaşları. Kim bilir, bəlkə də həmin surətlərin birinin timsalında şair özünü vermişdir. Vur dedim, vur. Mənim arzum budur. Qollarına yeni qüvvələr gəlsin və sənin əlinlə yüksəlsin kirli, yamaqlı kəndimiz, üklü, alıqlı kəndimiz. Bu sözləri o xeyli sonra yazacaqdı. Amma indi Gəncədə dərs deyən gənc şair, vurğunu olduğu klassik poeziyanın, el ədəbiyyatının sadəliyindən, gözəlliyindən bəhrələnməyə çalışırdı. Ya səmənlər, gül reyhanlar ocağı, dişləri göynədər soyuq bulağı, hər tərəfi bir təbabət qucağı, genişdi meydanı bizim dağların. Bu vurğunun ilk uğurları idi. Qarşıda isə onu yeni axtarışlar gözləyirdi. 1929-cu il, yenidən təhsil həyatı, Moskva. O burada raport yazdı. Xalqına ilk raport. Mən nəfəsləri benzin və kükürd qoxulu, milyonların şairiyəm. Salam sizə, sizin qəlbinizlə yaşayan və motorlu kəlmələri çiynində daşıyan yeni şeirin, yeni şairindən salam. Artıq o dəyişmişdi. Özünün dediyi kimi, incə bir bahar buludunu andıran və gəncliyi göl kimi dalğalandıran mavi gözlərə yazdığı dastanlardan uzaqlaşmışdı. Onun şeirlərində siyasi lirika, beynəlmiləlçilik və vətəndaşlıq pafosu güclənmişdi. Şairin dalbadal kitabları çıxırdı. Fanar, şairin andı, könül dəftəri, şeirlər. Artıq onun öz səsi,
öz nəfəsi vardı. Səməd Vurğun 1934-cü ildə Sovet yazıçılarının birinci qurultayına günəşi yarışa çağıran böyük günlər şairi kimi getdi. Ölkəmizin söz ustaları ilk dəfə bir yerə toplaşmışdı. Vurğun Maksim Qorkini dinlədi. Aleksey Tolstoyla, Süleyman Stalski ilə, Cambulla tanış oldu. Məni buraya bir dost məhəbbəti, Səməd məhəbbəti çəkib gətirir. Səməd Vurğunun ev muzeyi. Sevinirəm ki, onun açıq ürəyi kimi evinin qapıları da xalqın üzünə açıqdır. Bu sözləri deyən, Səməd Vurğunla bir yerdə böyümüş, uşaqlıq yoldaşı, şeir sənət dostu olmuş şair Osman Sarvəllidir. Səməddə bitib tükənməyən bir şairlik istedadı vardı. Bəzən əsərlərini bir nəfəsə yazar, bəzən də birini qurtarmamış, o birini başlayardı. Beləcə şeirlər, poemalar, dramalar bir-birini əvəz edirdi. 26'lar da, Konsumol poemasından fəsillər də beləcə mənim gözlərimin qarşısında yaranıb. Yadımdadır, tarla qəhrəmanı Bəsli Bağırovaya həsr etdiyi poemanı o necə ürəklə işləyirdi. Anan səni doğanda adına Bəsli dedi. Əllərimi bir fələk oğuldan kəsti dedi. Belə idi qayda bizdə. Qız doğanda analar, baxıb qara giyərdi su üstündə sonalar. Bəsdi, qələm çəkdik o günlərə biz. Günəşdən pay aldı azad nəslimiz. Sənindir ovalar, sənindir ellər, ətəyi yellənən pambıqlı çöllər. 26'lar poeması. Şairin yeni bir yaradıcılık qələbəsi. Size kommunanın mərd qurbanları, tarixin qocaman qəhrəmanları. O qumlu çöllərdə, biyabanda siz öldünüz qanunsuz və məhkəməsiz. Dünyanın təkəri geri mi döndü? Yoxsa üfüqlərdə günəş mi söndü? Yox, yox, tarix boyu siz parladınız. Qalın kitablarda durur adınız. Azərbaycan, bilinmir yaşın sənin, nələr çəkib başın sənin. Yad ellilər həmşə sənin gözəlliyinə göz dikiblər. Sinəsi səngərli, qalalı diyar. Qoynundan kimlər gəlib keçmədi? Çingiz mi? Teymur Ləng mi? Qacar mı? Hansı birini sayım? Qala qala, qaya qaya düşmənlərə sinə gərdin, Koroğlular yetirdin. Köhlən atlar kişnədikcə ərənlərin nərəsinə, Ağır göylər, asimanlar dilə gəlmiş yer səsinə. Vətən oğlu qılın çəkmiş qəsbikarlar dünyasına. Tunç sinələr hasar olmuş ürəklərin sevdasına. Bütün böyük sənətkarlar kimi Səməd Vurğun da xalqının keçib gəldiyi qəhrəmanlıq və mübarizə tarixinə biganə qala bilməzdi. Xalqın istək və arzularından bəhs eləyən Fərhad və Şirin, Xanlar və Vaqif mənzum dramları belə yarandı. Başlamayır huzurumda bu. Yoxdur vicdanında qanun qorxusu. Şair, hökmdarın huzurundasan. Bunu sizsiz belə düşünürəm mən. Bəs başlamadınız? Əymədim, bəli. Əyilməz vicdanın böyük heykəli.
Kılınçlar tokkusup iş gören zaman... Neyler dediğiniz kuru bir vicdan? Vicdan dedikleri bir hakikattir. Beşiği mezarı ebediyettir. Bes zindan necedir? Karanlık zindan. Soyuk mezara da zinettir insan. Yana göylerdedir şair hayalım. Ezelden hüdudu yoktur kemalın. Aha! Sınıyordum idrakınızı. Doğrudan bir şair görürüm sizi. Hoşbaht halk eylemiş sizi yaradan. Dünyada kalacak yalnız yaradan. Çok güzel, çok güzel. İnanın ki ben sizin ruhunuzu sevdim yürekten. Bu devlet, bu celal, bu şanlı saray... Köylerin bu saati oldu zoay, size tapsırılsın bugünden gerek. Ancak bir şartım var. Buyurun görek. Gerek Fars dilinde yazsın sanatkar. Fars'ın öz kudretli şairleri var. Ne çoktur onlarda büyük sanatkar. Bizim bu dağların oğluyam ben de. Az az uydururam yeri gelende. Yaxşı! Gel al götür bu inadından. Bu kadar naşkür olmasın insan. Alda da bilmemiş dünyanın varı. Bir meslek eşkiyle yaşayanları. Ben iller bağında azad bir kuşam. Mensebe, şöhrete satılmamışam. Yaxşı da ayağı çarıklı küçük bir ölke... Böyük firdevsiler yarattı belki. Güneşi örtse de kara bulutlar... ...yine güneş adlı bir kudreti var. Görünür... ...güneşe iştaham vardır. Güneşten gizlenen yarasalardır. Vagif meşhur şair... ...Qarabağ xanlığının müdrik vəziriydi. İran şahı Ağa Məhəmməd Şah Qacar... ...Azərbaycana hücum ediyəndə... Şuşada əvvəlcə Vaqifi öldürməyi qərarı aldı. Çünki Vaqifin səsi, xalqın səsi idi. Sən? Razıyam, böyük hökmüdar. Mərhəmət sahibi olur ağalar. Eyb etməz, sizə də çatar bir əvəz. Qatır cinsisiniz, doğub törəməz. Vaqif! İndi get, saray həyatını biz bütün tərk et. Gerek yaşamasın kadrin aşınaz. Sense hakikatin ağzına daş bas. Ben az görmemişim bu sarayları. Burada göğe çıkan ahuvayları. Görmüşem şahların vefasını ben. Hanların zulmünü, cefasını ben. Görmüşem zamanın min rüzgarını. Dustaq anaların gözyaşlarını. Nifrət, qan çanağı, taclara nifrət. Var olsun azadlıq, bir də məhəbbət. ...1938-ci ildə Moskvada Azərbaycan günlüyü keçirildi. Üzeyir Hacıbəyovun Koroğlu operası Moskvalıları heyran elədi. Bülbülün səsi ölkəmizin hər yerindən eşidildi. Azərbaycan incəsənəti ittifak şöhrəti qazandı. Səməd Vurğunun Vaqif dramı da diqqət mərkəzində idi. Məşhur yazıcı Marietta Şaginyan Vaqif haqqında yazırdı. Yeni ədəbi prosesə yol açmaq ancaq böyük sənətkarlara nəsib olur. Ona görə ki, ustad sənətkar kiçik hadisələrdə də böyük tarixi prosesləri verməyi bacarır. Да, товарищи, это было большое событие в нашей литературной и театральной жизни. Эта драма Вагиф была как бы эталоном не только для азербайджанской драматургии, но и для драматургии других национальных республик.
А Самет Бургуна, я запомнил с его удивительно человечной, обаятельной улыбкой. Ölkəmizin ağır günləri başladı. Müqəddəs vətən göylərini qara buludlar bürüyürdü. Hamı ayağa qalxdı. Böyük də, kiçik də. İgidlər cəbhə paltarını geyib döyüşlərə yollandı. Bölük-bölük, alay-alay. Bilsin ana torpaq, eşitsin vətən. Müsəlləh əskərəm məndə bugündən. Bugün bir süngüdür əlimdə qələm, mənim bayrağıma göz dikir aləm. Düşmən irəliyirdi. Bax, belə bir vaxtda, bu ağır günlərdə bütün sənətkarlar qələmi süngüyə çevirdilər. Əskər paltarı geydilər. Onların səsi cəbhələrdən, döyüş meydanlarından, səngərlərdən gəldi. Bu səslər içərisində Səməd Vurğunun səsi aydın seçilirdi. Onun həyəcanlı, İnamla dolu sözləri indi də qulağımızdadır. Sizi doğan və bəsləyən anaların halal südünə and içirik ki, uşaqlarımızın, vüqarlı qafqazımızın, qadın və qızlarının təmiz namusunu faşist babitləri və saldatlarından köksümüzlə qoruyacaq. Biz ağ saçlı qocaman qafqaza and içirik ki, onun əlçatmaz dağlarının zirvələrində həmişə Lenin al bayrağı Yazılsın tarixə bir qızıl xətlə 45-ci ilin 9 may günü. Başlansın şeirlə, sazla, söhbətlə bu ellər bayramı, ellər düyünü. Yaşadıq torpaq üstündə Həyat da duruldu axar su kimi Günəşdən, havadan, sudan doymadıq İnsanın yaşamaq arzusu kimi Şair Rəsul Həmzətov Kada произносит нежное и доброе слово Азербайджан, мне вспоминается имя и деятельность Самеда Вурғуна. Когда говорит о Самеде Вурғуне, я прежде всего вспоминаю Азербайджан. Азербайджан богат талантами, у него были певцы любви, певцы ненависти, певцы доброты, мудрости. Самет продолжал их, но у него была еще одна черта. Он был подлинный азербайджанский поэт, певец Азербайджана. И песня Азербайджана поблизила меня молодого, начинающего читателя с его поэзии. Потом, когда я сам стал писать,
Я и познакомился с ним. Воспоминаний много. Помню того из писателей, Александр Фадею, пригласил нас в перерыв съезда на обед. Для самого он был Саша Фадею. Там сидели наши товарищи и внимание все обратили Самедову Ургуну, докладчику по поэзии, и стали гадать, сколько лет Самедову Ургуну. Он был седой, я его только седым и помню вообще. И великий чилиец Нерудов сказал Самедову Ургуну 65 лет. А потом, когда началась беседа, Самед читал стихи Неруда, сказал, я глубоко ошибся, Самед Ургун тебе 30 лет. Я лично думаю, он вечность Азербайджана, вечность советской поэзии, вечность моей души. Yine de yamyaşıl geyinir dağlar, göz kimi durulur kaynar bulaklar. Eriyir güneyler döşündeki kar, yağış da isladır o göy çemeni. Tabiyet ilhama çağırır beni. Ovçuluğa meyil saldım, gece gündüz çölde kaldım. Dağ başından enip düze, bir oh kimi süze süze, neçə ceyran nişan aldım. Bir akşam kapımı döydüler. Həyətdə maşın yanında ovçu paltarında bir adam dayanmışdı. Ağ saçları azacıq dağılmışdı. Əlində təzə tüfəngi vardı. Yaxınlaşdım. Gözündən güldü. Ovçu qardaş, belələri yaxşı tanıyırsan. Tüfəngini götür gedək. Onun səsi də, sifəti də tanışdı. Ancaq anışıra bilmədim. Sözünü yerə salmadım. Köhnə bir tüfəngim vardı, götürdüm. Oğumuz pis keçmədi. Geri qaydanda bizdə gecəliyəsi oldular. Səhər açılanda onları görmədim. Nə vaxt getdiklərindən xəbərim olmamışdı. Dallarınca getmək istədim. Tüfəngimi divarda görmədim. Onun yerində ovçunun təzə, zağlı qoşəlləsi asılmışdı. Stolun üstünə də bir kitab qoyulmuşdu. İlk vərəqindəki yazıya gözüm sataşdı. Ovçu qardaşıma, Səməd Vurğundan. O tüfəngə əl vurmadım. Əziz yadigar kimi saxladım. Bu ovçuluq, bu səfərlər, Azərbaycanı qarış-qarış gəzməsi, şairin Muğan dastanının, Aygün epik poemasının, dillər əzbəri olan silsilə şeirlərin yaranmasına səbəb oldu. Vətən torpağından başlanan səfər yolları dünyanın neçə-neçə iqlimlərindən keçdi. Avropa xatirələri şeirlər silsiləsi, Zəncinin arzuları, Zamanın bayraqları kimi dərin, ictimai-siyasi mündərəcəyə malik olan əsərlər məhz bu səfərlərdən sonra yarandı. Səməd Vurğun tərcüməyə də orijinal yaradıcılıq kimi baxırdı. Puşkinin Yevgeni Anyegin, Şota Rustavelinin pələng dərzi geymiş pəhləvan, Qorkinin qız və ölüm əsərləri bu fikri sübut edir. Səməd Vurğun həm də ictimai xadim idi. Poetik istedadını təşkilatçılıq bacarığı ilə birləşdirirdi. Azərbaycan Elmlər Akademiyasının
vitse prezidentiydi. Azerbaycan Yazıçılar İttifakı'nın sedri olmuştu. SSRİ Ali Sovetine defalarla deputat seçilmişti. İctimai hayatımızın bütün sahelerinde vurgun nefesi duyulurdu. Samet Vurgun обладал талантом, не уступающим классическим поэтам древности. Он мог охватывать большие горизонты, он мог описывать большие характеры. Он был, кроме того, поэтом коммунистического века. Он воспевал настоящий сегодняшний Азербайджан, социалистический Азербайджан. Он воспевал нашу борьбу за мир, великую мировую борьбу. Он был, помимо поэта, большим общественным деятелем. Он участвовал в наших больших конференциях. Это был человек гигантских сил, гигантского характера, был поэтом пространства и высоты. Самет Вургун'un yakın dostu Николай Тихонов Азербайджан'a тез-тез gelir. El şenliklerinde, şehir bayramlarında iştirak edir. Öten hatireler tezeden varaklanır. В твой славный день весна вокруг, а ты мудрее год от года. Живи и славься, добрый друг, Самет Вургун, певец народа, певец отваги боевой. Твой стих, как птица урагана, звучал над бурей огневой и в мирных днях Азербайджана. Самет Вургун, воспевший так хорошо социалистический Азербайджан от героического Баку, нефтяных камней до Менгичеура и Ленкорани, очень дружил с природой Азербайджана. Я видел его, как он прекрасно себя чувствовал, как охотник в лесах Азербайджана. И сегодня, когда он стоит на постаменте памятника, его окружают деревья, мне кажется, что это делегация лесов пришла его приветствовать, и он очень рад беседе со своими земляками. Elə zənn etmə ki, ağırlaşmışam. Ayağı sarıqlı şikəst bir quşam. Qoy dünya böyüsün, zaman uzansın. Bir günün ərzində aylarla yansın. Al günəş gözündən nur yağa-yağa, ömrün kitabını tamamlamağa çox da can atmasın əlimdə qələm. Mən tələsmirəm, mən tələsmirəm. Bütün mütəfəkkir şairlər dünyanın sevinç və kədərlərini öz ilham süzgəcindən keçirib əbədiyyət qazanır. Vurğun da beləcə müdrikləşdi. Onun poetik idealı, poetik tələbi böyük idi. Şair deyirdi: şeir, mahnı insan qəlbində yuva salmalı və zümrüd quşu kimi onu isindirməli, zəhmətdə, mübarizədə insana yoldaş olmalı, onu yüksəltməli, mənəvi cəhətdən zəngin eləməlidir. Beşinci il, iyul ayının 22-si. Of pişirdik, məni təcili Tursuva çağırdı. Atla yola düşdüm. Bulağın üstündə çadır qurulmuşdu. İçəri keçdim, Səməd Vurğunu gördüm. O ah saçlarını geri darayıb gülümsündü. Aşıq qardaş, xoş gəlibsən. Buyur, yanımda eləş. Oturdum, oturdum, sazı mənə verdi. Sən bizim ustamızsan, bir iki kəlmə deyə qulaq asaq. Sinəm cuşa gəldi. Sonra bulağın üstünə gəldik. Şair əylib cır-cır bulaqdan su içdi, qamətini düzəldib dağlara baxdı, onun şeir deyən dodaqları tərpəndi. Mən onu heç vaxt yaddan çıxarda bilmirəm. Şeirlərini nəvələrimə öyrətmişəm.
şair yadıma düşəndə nəvəmə saz çaldırıb Səmədin şeirlərini oxutdururam. Aşıq Şəmşir, dəli dağdan keçəndə Çəklikli daşlardan xəbər al məni. Ceyran bulağından qızlar içəndə Saz tutub, söz qoşub, yada sal məni. Bir qonağam bu dünyada Bir gün ömrüm gedər bağda Adalar, adalar Adalar, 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 adalar. Vurgunu da salar yada, düzül qarqı bizim dağlar, adalar, adalar. Adalar, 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 adalar. Dostu Konstantin Simonov'un evine vurgun tez tez gelirdi. Что связывает поэта с поэтом? Прежде всего, наверное, стихи. Стихи, которые они пишут и которые друг у друга любят. Так было у нас с Самедом. Я любил ее стихи. Я переводил их. Я о нем, о Самеде писал стихи. Ну и, конечно, связывает дружба. Уважение к человеку, любовь к нему. А я уважал Самеда за мужество его. За большое гражданское мужество, которым он обладал и в котором я не единожды имел случай убеждаться. Встретились мы, когда я был уж совсем молод, да и он был молодым, в Баку, 30-е годы. Потом Англия, в которой мы были вместе в одной парламентской делегации. Ну и, конечно, вспоминается последняя встреча. Весна того года в Баку, когда Самеду был 50, его юбилей, на котором он не смог быть, потому что был уже смертельно болен. И на этом юбилее мы обращались к Самеду. Мы ему говорили, ты слышишь наш Самед? И он нас слушал. Мы с ним разговаривали на этом юбилее. Стихи Самеда я больше всего переводил в последний год его жизни. И среди этих стихов было одно, связанное с очень таким глубоко дошедшим до моей души воспоминанием. Ну, это житейская вещь, просто вот он поехал ко мне в Москву, была такая же холодная зима, как сейчас. Я в какой-то вот не в этой, так в другой, был в какой-то телогрейке, люблю тепло одеваться, когда холодно, он замерз. Я ему дал телогрейку свою, чтобы ее согреть. И, конечно, не подозревал, что потом он вдруг напишет об этом стихи. Вот так он написал об этом. Когда теперь в степи с ружьем шагаю, и зимний холод режет, как стекло, я сразу телогрейку надеваю, хранящую еще твое тепло. Когда в Баку ударит норд весенний, и с легкими опять вдруг канитель, и все родные хором нет спасения, зовут врачей, чтоб класть меня в постель, я надеваю телогрейку эту, и в ней сижу прямо у огня. Каких врачей еще искать по свету, когда ты взялся вылечить меня? Много лет прошло,
А как-то почти невозможно примириться с тем, что вот он не пойдет, не сядет к этому столу, не будет здесь вот рядом. Трудно примириться с этим. Приходится, но трудно. Как, наверное, всегда, когда уходит настоящий человек, оставляющий по себе след и в жизни, и в душах своих друзей. Да. Думаю о Самеде и вспоминаю эту строчку. Поэт, как рано постарел ты. Uçar könlüm terlan kimi şığıyarak göy havadan, salam verer, salam alar bizim kızıl Moskva'dan. Bu misraları şair tez tez tekrar ederdi. Nikolay Tikhonov demişken, şehrimizin ak saçlı felengi tez tez Moskva'ya gelir, sanat dostlarıyla görüşer, onların şehirlerini dinleyer, onlara şehirler okuyardı. Şairin dostları Moskva'ya toplaşırlar. Onun şehrine, sənətine, adına layık bayrama hazırlaşırlar. Nedir onların arzuları? Merkezi şehirlerde şairin adına küçeler koyulsun. Bağlar, parklar salınsın. Səməd Vurğun gəmisi, onun kanadlı poeziyası kimi okyanlar aşaraq iqlimdən iqlimə keçsin. Axı Vurğunun 70 yaşı tamam olur. Saç ağardı, ancaq ürək alovludur əvvəlki tək. Saç ağardı, ancaq nə qəm. Əlimdədir hələ qələm. Bilirəm ki, deməyəcək bir sevgilim, bir də vətən. Şair, nə tez qocaldın sən. Vaxtı ilə burada köhnə bir məktəb vardı. Həmin məktəbə ətraf kəndlərdən oxumağa uşaqlar gələrdi. Onlardan biri də Salahlıdan idi. O vaxt heç kəsin ağlına gəlməzdi ki, bu balaca oğlan, gələcəyin böyük şairi olacaq. Şeirləri dillərdə gəzəcək. Ana dili kitabları onun şeiri ilə başlayacaq. El bilir ki, sən mənimsən, yurdum yuvam, məskənimsən, anam doğma vətənimsən, ayılamı könül candan, Azərbaycan, Azərbaycan. Mən bir uşaq, sən bir ana, odur ki, bağlıyam sana. Hansı sən də, hansı yana, hey uçsan da, yuvam sənsən, başına döndüyüm gül üzlü sona, ömrümün ilk çağı yadıma düşdü. Şairlər vətəni bizim tərəflər, tərlanın oylağı yadıma düşdü. Töküldü kağıza sinəmin sözü, o ana yurdunun ocağı, közü, ceylanın duruşu, durnanın gözü, kəkliyin ayağı yadıma düşdü. Bəxt məni bu yerə qonaq göndərdi. Gedirəm, yaman da ayrılıq dərdi. Demə Səməd Vurğun gəldi gedərdi. Unutmaz bu oba, bu mahal məni. Səməd Vurğun bu yerlərdən qanadlanıb dünyaya gəldi. Şeirləri nəğmə kimi dildə, dodaqda gəzdi. Söz-söz, kəlmə-kəlmə illərə, ovalara yayıldı. Xalqın, vətənin taleyinə qoşulub,
ebedilik kazandı.